Əgər situasiya belə davam edərsə, karantin rejiminin yenidən sərtləşdirilməsi mümkündür. Bunu təbibin xəstəliklərin kontrolu və profilaktikası şöbəsinin müdürü Yaqut Qarayev Nazirlər Kabineti yanında operativ qərargahın bugün keçirilən briefingində deyib. Yaqut Qarayev Azərbaycan xalqına müraciət edib. Biz karantin rejiminin yumşaldılmasını istəyirik, sərtləşdirilməsini deyil. Ona görə də xalqımız qaydalara riayət etməlidir. Görünən odur ki, karantin qaydalarına əməl olunmur. Hər kəs maskadan istifadə etməlidir, deyə qurum rəsmisi bildirib.